Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Bərdə Regional Qrupunun verdiyi xəbərə görə, polis əməkdaşlarının keçirdiyi tədbir nəticəsində İran vətəndaşına narkokuryer fəaliyyəti etməkdə şübhəli bilinən şəxs istintaqa cəlb olunub. Onun rayon sakini, daha öncə də narkotik vasitənin qanunsuz dövriyyəsinə görə məhkum olunmuş Elşən Ağayev olduğu müəyyən olunub. Həmin şəxsin yaşadığı ünvana baxış keçirən zaman ümumi çəkisi 8 kg heroin və 125 qram metamfetamin aşkar olunaraq dövriyyədən çıxarılıb. Şöbə əməkdaşları narkotik vasitənin qanunsuz dövriyyəsinə qarşı keçirdiyi son əməliyyat zamanı isə daha 15 nəfər şəxs cinayət məsuliyyətinə cəlb olunub. Bundan başqa davam edən digər tədbir nəticəsində rayon ərazisindəki fərdi yaşayış evindən oğurluq etməkdə şübhəli bilinən bir nəfər şəxs də saxlanılıb. Qeyd olunan fakt ilə bağlı Ağcabədi rayon polis şöbəsində cinayət işi başlanıb. Novruz Vəliyev, Gizabdurrahmanov, Dünya TV.